Deməli, əziz Azərbaycan xalqı, baxın, olar ki, səhiyyə tərəfindən, olar ki, xəbərlər ki, yayılıb ki, bunlar tam nəzarətdədir, heç bir şey onlar dediyi kimi deyil. Burada yalanlandır. Biz indi bəzi faktları göstərəcəyik ki, o faktlara siz özünüz diqqətlə baxın və özünüzə fikir, qiymət verin. Bu cəmaatı burada yığmaqla, bəli, biz məqsəd nə daşıyır? Biz də bunu alqışlayırıq, qarşısın, alın, bəli, keçməsin, xəstəlik varsa onlar müalicə olsun. Amma burada görünən budur ki, bir dəqiqə diqqət elə bax. Mən gələndən bu ayaqqabı ilə alam. Bir balta alıb. Bəli, hamı zeyn ayaqqabı deyil. Bizə xüsusi tibbi geyim verilməli, tibbi ayaqqabı verilməli. Sözdə də var, hamı çöldə yığışır. İnfeksiya deyilən bir şey yoxdur. Bax, baxın, bu bizim ayaq yolumuzdur. Mən, bax, bu ayaqqabı ilə girirəm ayaq yoluna. Su sistemi bu. İran Astara sərhəd keçid məntəqəsindən Azərbaycana keçən vətəndaşlar koronavirusa qarşı Astara Mərkəzi Xəstəxanasında karantinada saxlanılır. Kanalımıza göndərilən kadrlarda insanlar xəstəxananın antisanitar vəziyyətdə olduğunu, bu halda sağlam insanın belə burada xəstələnə biləcəyini bildiriblər. Va, mən bu ayaqqabı ilə ora girirəm, gəlirəm bura. Bunun hansı dezinfeksiyadır, xəstəliyə qarşıdır. Biz özümüz məcbur qalmışıq. Yemək yox, heç bir şey vermirlər. Soğandan özümüz özümüzü dezinfeksiyadır. Bunlar öz pulumuzla. İndi cebimizdə hər nə qədər var ki, ölməyə deyə. Almışıq bunları. Axşam yeməyi, bir oğuz yemək verirlər. Balınıza bu vəziyyətinə bax, balınıza. Xəstə bu balışla nə cür sağala bilər? Bu yataqlar, bununla nə cür sağala bilər? Bu balışanın vəziyyətidir. Kravatın vəziyyətinə bax. Telefonumla bir Tahir, sizdə nədir? Bax, hamamın vəziyyətinə, tualetin vəziyyətinə baxın. Bura bax. Duş. İddia edirlər ki, güya bu... Kran işləmir, kran açılmır. Sınmır, işləmir. İddia edirlər ki, güya buna vətəndaşlar özləri yaşamış. İşləmir, sınmaq söhbətidir, işləmir bu, yoxdur ümumiyyətlə. Yəndə 30 qəpili sabun alıb, gətirib, verirlər bura. Su bu özləri 5 nəfər bir sabunla əlləri yiyir. Gedək mətbəxə. Mətbəxə gedək. Səkibsansa, əyaq yolu da səhvəyə lazımdır. Yeməkxananı çək, yeməkxananı. Yeməkxananı. Qardaş, ümumi şöbənin, bu boyda böyük şöbənin, Astara Mərkəzi Xəstəxananın şöbəsinin yeməkxanası fəqət bu zaldan ibarətdir. Hamı da koronavirus adı ilə salınıb bura. Hamı eyni yerdə yiyir. Eyni yerdə yiyir. Stolların üstü dezinfeksiya olunmur, buna baxın. Stolların üstü adı. Buna baxın. Biz demirik, siz özünüz baxın. Qabları götürürlər. Özünüz baxın. Bu boyda şöbənin ümumi bir dənə mətbəxi var. Bu mətbəxdə də ki, heç bir şərait yoxdur. Bütün şkaflara baxa bilərsiniz. Sonra deyirlər ki, biz süni avantaj yaradırıq. Biz canlı çəkiliriz, sizə göstəririk. Heç bir nə adnaraz və qablar, nə qaşıqlar, heç nə yoxdur. Ancaq bu boyda şöbədə 2 dənə stəkan və bir neçə qab qoyublar. Ümumi şöbə hamısı bu qablardan istifadə edir. Burada əksinə sağlam adamı gətirsəz virusa tuturub xəst olar. Bir dənə sabunumuz var, əlgün ağa. Su yox, su gəli, atır. Bu sudan deyilər, içməyə bu sudan istifadə edirlər. Bu günləri içməyə su istəmişik, bizə deyiblər ki, gedin krantdan su üçün. İşqafların vəziyyətini çək, işqafların vəziyyətini. Və bizə yemək vermirlər, biz öz cibimizdən, qıraqdan aldırırıq bu şeylərdən, sasqa və yaxud kalbasa məmulatlarına istifadə edirik. Nə şöbənin qazı var, nə bir şey. Bu da ki, şöbənin mətbəxinin vəziyyəti. Antisanitariya baş alır gedib, burada da hamını yoluxucu xəstəliyi adı ilə saxlayırlar. İndi ağlı olan vətəndaşlar baxsın bu videoya, fikirləşsinlər bu görüntülərə. Burada biz xəstəlik taparıq, ya biz burada xəstələnərik. Biz də istəyirik ki, bu videoya cənab prezident baxsın. Sözümüzü başqa heç bir kəsə deyə bilmirik. Bəli, biz də istəyirik bizə köməkli cənab prezident bizə. Ölkənin yəsinə deyirik ki, yəni kömək dəstəkdir. Məsələyə aydınlıq versinlər. Biz bura gəlməmişik xəstə. Vətəndaşlar qeyd edir ki, tibb müəssisəsində sirt, əlcək və maska yoxdur. İstədikdə isə xəstəxana işçiləri onlara xəstələr üçün maska verilmədiyini bildirib. Personalı demək olar ki, yox səviyyəsindədir. Xidmət elə bil, hava qiyyatlarına düşəndə gəlir olunur xidmət səviyyəsində. Dezinfeksiya deyilən bir şey olunmur. Biz özümüz deyil, soğanla, sarımsaqla özümüz dezinfeksiyyəyik. 60 qəpili xlordur, gətirirlər, xanım, silirlər, süpürürlər, çıxıb gedirlər. Spirt hardadır? Sonra da deyirlər ki, belədir. Dərdinizə kimə... Niyə görə spirt yoxdur? Yəni, belə yoxdur. Keçici bir virus olunan... Astara Mərkəzi Xəstəxanasında niyə spirt yoxdur?
çatdıra bilmirlər. Necə çatdıra bilmirlər? Biz bir 41-45 müharibəsi şərəfində yaşayırıq. Maskalar onu ən səhəli. 2 gündür bu xəbər çıxıb orada, spirt yoxdur. Falan kəssər deyildi. Xanımlar var burada. Xanımlardan soruşaq. Yəni gəlin bizim otağı da çəkin. Baxın. Deyin. Gəlin baxın. Bu otaqda 4 dənə qadın var. Gəlin baxın. 4 dənə qadının istifadə elədiyi sabunu var. Baxın. Verdikləri pastelə baxın. Su gəlmir. Su da gəlmir. Bu bir. İkinci də ayağımızda geyindiyimiz tapuşka nə? Ayağımızda hansı başmaq var, ayaqqabı var? Orada tualetə də gedirik. Həm tualetə gedirik, həm də burada qaldıq. Nə maska verdilər, nə bizə bir dənə əlimizi dəyişməyə bir şey verdilər. Heç nə yoxdur, nə spirt verirlər, heç bir şey vermirlər. Özləri də deyirlər ki, karantində saxlayırıq bunları. Yolucu xəstəlik... Məsələ zibirdamı yoxdur, bir dənə qalın. Dayanım. Sonra... Dayanı sevin. Bu otaqda televizor götürürlər, yoxdur, satıblar.